kıymetli konferans iştirakçıları, her birinizi salamlayıram ve sözlerime başlamazdan evvel ilk olarak mən hörmətli Sabir müəllimin başçılığı altında Heydər Məscidinin kollektivinə öz təşəkkürümü bildirirəm. Çünki bu konferansın əsl ideya müəllifləri onlardır. Xüsusilə mən Rüfət müəllimin əməyini burada qeyd eləmək istəyərdim. Və belə bir təkliflə gəldikdə biz də böyük məmnuniyyətlə bunu edəcəyimizi, birlikdə edə biləcəyimizi söylədik. Amma onu qeyd edeyim ki, əsas yük onların üzərinə düşübdür. Buna görə mən onlara öz təşəkkürümü bildirmək istəyirəm. Kərbala hadisəsi tarixi və dini aspektləri ilə bugün bunlar müzakirə olunacaq. Tarixə nəzər yetirdikdə biz görürük ki, minlərlə insanın, 10 minlərlə, 100 minlərlə insanların öldürüldüyü böyük müharibələr var. Amma Kərbala hadisəsinə biz baxdıqda, tarixi nöqteyi nəzərlə baxdıqda görürük ki, ölən insanların sayı bu qədər deyil, azdır. Amma nədir bu hadisəni əhəmiyyətli eləyən? Niyə bu hadisə, Kərbala faciəsi, Kərbala vaqiyəsi bu qədər müsəlman cəmiyyətində böyük bir travmaya yol açdı? Bunun bir neçə səbəbləri var. Səbəblərdən birincisi odur ki, Peyğəmbərimizin vəfatından heç 50 il keçməmişdi. Və çox qısa bir müddət keçməsinə baxmayaraq, özünə müsəlmanam deyən, hətta bir qismi zahirən namazını da qılan, orucunu da tutan insanlar, bu Peyğəmbərin göz bəbəyi olan, onun əmanət qoyub getdiyi ailəsini vəhşicəsinə qətlə yetirə bildilər. Yəni, həqiqətən də biz tarixi mənbələrə baxanda görürük ki, həmin o Kərbalada İmam Hüseynin və tərəfdarlarının qanını tökən insanlar arasında bunlar özlərinə başqa dinlənəm demirdilər, müsəlmanam deyirdilər. Amma müsəlmanam deyir, Peyğəmbərə tabiyəm deyir, o Peyğəmbərin övladının başını kəsməyi özünə qəti şəkildə belə deyək, bir qəbahət bilmir. Yəni, bir növü, əgər belə bəlkə də bir ağır sözlə, amma bunu demək məcburiyyətində, bir növü, müsəlman ümməti öz Peyğəmbərinin əmanətinə sahib çıxmadı. Azlıq qrup istisna olmaq. Və bu da İslam cəmiyyətində böyük bir travmaya yol açdı. Kərbaladan sonraki biz proseslərə baxırıq, görürük ki, həqiqətən də səssiz qalan o böyük çoxluq ki, səssiz qalmışdı, o qrupun özü belə öz vicdanının səsinə qulaq astı və dedi ki, yəni biz neynədik? Peyğəmbərin nəvəsi, Peyğəmbərin ailəsi, nəsli burada insanlar tərəfindən öldürülərkən biz sustuq. Və ondan sonraki prosesləri mən tarixi proseslərə girmək istəmirəm. Təvvabın hərəkatı başladı. Ondan sonraki bir çox üsyanlarda məhz baxırıq ki, Kərbalanın nəticəsində bunlar baş verdi, bu üsyanlar. Yəni, o qədər böyük bir travmaya yol açdı. Kərbalada biz bir neçə məqamı xüsusilə vurğulamalıyıq. Bu məqamlardan biri budur ki, niyə bu qədər bu insanlar vəhşiləşə bildilər? Bunun da səbəbini o köhnə cahiliyyə adətlərində axtarmaq lazımdır. Cahiliyyə dövründə bilirsiniz ki, Bəni Ümeyyə ilə Bəni Haşim arasında münasibətlər o qədər xoş deyildi. Bəni Ümeyyə heç Bəni Haşimdən bir peyğəmbərin əksəriyyətini şübhəsiz nəzərdə tuturam, hamısını deyil. Bəni Haşimdən bir peyğəmbərin gəlməsini belə doğru qarşılamadılar. Necə olar ki, bizim o rəqib saydığımız bir nəsildən belə insanlar çıxar. Və ona görə əksəriyyəti ilk dövrlərdə müsəlman da olmamışdı. Və hətta
Bədr müharibəsində diqqət yetirdikdə onların xüsusilə canfəşanlıq etdiklərini görürük. Və Bədr müharibəsində Yezidin nənəsi Hindin Əbu Süfyanın həyat yoldaşı Hindin atasının Ütbə ibn Rəbiyə, qardaşı Vəlid ibn Ütbə, əmisi Şeybə ibn Rəbiyənin öldürüldüyünü müşrik idilər bunlar, müsəlmanlara qarşı vuruşurdular və öldürüldülər bunlar. Və Həzrət Əliyə qarşı da bir kin o vaxtdan yaranmışdı. Və hətta həmin Hind özünə söz vermişdi ki, intiqamını alana qədər Həmzədən, xüsusilə Həzrət Həmzə çünki orada bu döyüşlərdə onların öldürülməsində əsas rol almışdı. İntiqamı almayıncaya qədər mən dedi, nə öz üstümə ətir vuracağım, qoxu vuracağım, müxtəlif şeylərdən uzaq durdu və nəticədə bildiyiniz kimi Həzrət Həmzəni öldürtdürüb, onun ciyərini belə çiğnədi. Bu qədər kim var idi. Və ona görə onun tarixdəki adlarından biri Əkilətül Əkbəddir. Yəni, ciyər yiyən. Adı belə keçmişdi. Və həmin Hindin o çiğninin öz soyuna ötürüldüyünü biz görürük. Və tarix mənbələrində ilkin mənbələrdə keçmir, sonraki mənbələrdə keçir. Keçib keçməməsi, olub olmaması əhəmiyyətli deyil. Böyük ehtimal da heç o şeiri deməyib də hər halda, çünki insanların reaksiyasından qorxaraq deməzdi. Amma onun o istəyi də bundan ibarət idi. Yezidə aid edilən bir şeir var. Deyir ki, Nə'ibəl qurabu fəqultuləh sih əmləm təsih. Ləqad qadaytu minən nəbiyyi duyuni. Qarğa yüksək səslə səsləndi. Mən də dedim ki, istər qışqır, istər qışqırma. Peyğəmbərdən öz borçlarımı aldım. Dediyim kimi, bəlkə də bu şeiri heç deməyibdi o. İnsanların reaksiyasından qorxaraq deməyibdi. Amma elə əsas motivlərdən biri buydu. Peyğəmbərdən borc alırdılar onlar. Yəni, bu Peyğəmbərimizə olan kin onun nəslinə qarşı kinə dönmüşdü bu qrup içərisində. Və ona görə də özünə müsəlmanam desə belə, zahirən müsəlman kimi görünsə belə, qəlblərinə o iman sirayət eləməmişdi. Əksinə qəlblərində o kin ortaya çıxmışdı. Və beləcə Kərbala hadisəsi gəldi, çıxdı. Kərbalaya diqqət etdikdə başqa bir məqam mənim həmişə diqqətimi cəlb eləyibdi tarixi mənbələrə baxanda. İnsanların vəfasızlığı, etibarsızlığı. Pul, məqam və qorxu insanları necə dəyişdirə bilir? Biz Kərbalada bunu gördük. Kərbalada bunu açıqca görürük. İnsanlar Həzrət Hüseyni çağırırlar, İmam Hüseyni çağırırlar, dəvət edirlər. Kufə əhli minlərlə insanlar məktub yolluyur və nəticədə sözlərlə dönürlər. Ya qorxudan dönürlər, ya da ki, məqam, belə deyək, məqam və pul uğrunda dönürlər öz yollarından. Amma onun da ardından yenə də ağlayırlar. Və Təbəridə səhv eləmirəmsə, belə bir oxumuşdum mən tarixi Təbəridə, Kərbala əsirlərini Kufədən keçirəndə baxırlar ki, Kufəlilər ağlayır. Həmin o Kufəlilər idi ki, öz beyyətlərindən dönmüşdülər. Və İmam Səccad, İmam Zeynul Abidinin bibisi Həzrəti Zeynəbə bir sözü var. Deyir ki, bibi, bunlar ağlayır, bəs bizi kim öldürdü? Yəni, insanlar Peyğəmbər nəslini öldürür və ya birbaşa döyüşdə iştirak edərək öldürür, ya da ölümünə səssiz qalır ilə o da onun iştirakçısı kimi sayılır və ondan sonra da ağlayırlar. Bu məqam da çox mühüm bir məqamdır Kərbalanı yad eləyəndə. Və buna görə də Peyğəmbər ailəsinin belə məzlumcasına şəhid edilməsi, eyni zamanda Peyğəmbər ailəsinin İmam Hüseyin başda olmaqla malı, mülkü bir tərəfə ataraq, dünyanı bir növ üç təlaqla boşayaraq, dünyaya öz üzünü döndərərək, haqqı müdafiəyə qalxması təkcə müsəlmanlar arasında onları yüksəltmədi. İslam tarixində təkcə onları yüksəltmədi, dünya tarixində yüksəltdi. Və onu qeyd edeyim ki, hətta keçənlərdə də bir çıxışımda mən qeyd eləmişdim. Hindistanda, Pəncabda bir qrup var. Bunlar hindudular.
Bunlara Mohyal Brahminləri deyirlər. Onların içində Hüseyni Brahminlər deyilən bir qrup var. Bu Hüseyni Brahminlər hər il Kərbəla hadisəsini yad edirlər. Bunlar müsəlman deyirlər, bunlar hindudurlar. Hindudurlar və bir əfsanələri də var. Onlar deyirlər ki, Kərbalada bizdən də döyüşən olubdur. Hətta onların böyüklərindən birinin güya 7 övladı orada öldürülübdür. Əlbəttə tarix həqiqət deyil bu. Amma fikir verin, insanların, təkcə müsəlmanların deyil, ümumiyyətlə bu xəbəri eşidən insanların vicdanında nə qədər böyük bir yer elədi ki, Kərbala hadisəsi, İmam Hüseyin və onun qiyamı. Və bu insanlar da artıq onu öz dəyəri kimi saymağa başladılar. Və bugün də həmin o Hüseyni Brahminlər Hindistanda var və qeyd edirlər hər il Məhərrəm ayında İmam Hüseyni və onun silahdaşlarını, onun tərəfdarlarını anırlar. Peyğəmbər ailəsi bu böyük imtihanından o qədər uzaq çıxdı ki, təkcə qeyd etdiyim ki, müsəlmanlar deyil, bütün insanların gözündə onlar yüksəldilər və bugünə qədər də bu davam edir. Buna görə də ki, Kərbəla hadisəsi əslində tarixi baxımdan qeyd etdiyim kimi minlərlə insanın öldüyü bir müharibə deyil. Tarixi baxımdan bəlkə kiçik kimi görülə bilər, amma məğzi mahiyyəti baxımından çox-çox böyük bir hadisədir. Çox böyük hadisədir və bütün müsəlmanlar üçün dəyərdir İmam Hüseyn və onun silahdaşları. Bu gün də bütün müsəlmanlar üçün dəyərdir, keçmişdə də belə olubdur. Keçənlərdə bir yoldaşla söhbət edirik. Bilirsiniz, müəyyən aşura mərasimlərində adət olubdur, belə bir şey oxuyurlar ki, şiələrin Həzrəti Abbası var. Mən dedim, bu yox, belə olmasa. Möminlərin Həzrəti Abbası var. Bu şiə üçün də, sünni üçün də bir dəyərdir. Şiə sünni fərq eləməz burada. Onların hamısı üçün bir dəyərdir. Çünki onların o göstərdikləri haqsızlığa qarşı mübarizənin orada şiəsi sünnisi olmaz. Və həqiqətən tarixə baxanda görürük ki, xüsusilə bu Azərbaycan kontekstində mən bunu danışıram. Müxtəlif məzhəblərdən olan, müxtəlif təriqətlərdən olan insanlar İmam Hüseynə nə qədər bağlılıq göstəriblər. Hətta bu rozə sözü deyirik, rozə. Rozə sözünü kimdən çıxırıb ilk dəfə? Hüseyn Vaiz Kaşifi. Kimdir? Əhl-i sünnə mənsubudur. Ravzətü Şühədə əsərini yazıb, ondan sonra bu rozə sözü ortaya çıxıbdır. Və bu, yəni dediyim kimi, Əhl-i Beyt, İmam Hüseyn, müsəlmanları ayıran yox, müsəlmanları birləşdirən bir dəyərdir. Şiəsi də, sünnüsü də bu dəyərdə birləşirlər. Və tarix boyunca da bu yad olunubdur, bu hadisə, bu gündə yad olunur. Əlbəttə, bunun elmi tərəfləri araşdırılır bir tərəfdən, bizim tədqiqatçılarımız tərəfdən. Bu da mühüm bir məsələdir. Çünki Kərbala hadisəsinə xüsusilə tarixşünaslıq baxımından qiymət vermək çox mühümdür məncə. Və bəzən biz istəyərək və ya istəməyərək bu kontekstdən yanaşmayanda, xüsusilə xurafi kontekstdən yanaşanda biz Kərbala hadisəsinin mahiyyətini həm itirdiririk, eyni zamanda kölgə salırıq onu. Və çox təəssüf ki, bunlar da var. Yəni, bu məsələni də qeyd eləməliyəm. Biz Kərbala hadisəsini qeyd eləyəndə bəzi xurafatlara da yol veririk. Bu xurafatlar mütləq aradan qaldırılmalı olan xurafatlardır. Bəzən görürsünüz ki, tarixi olmayan hadisələr giribdir, mətnlərə giribdir, xüsusilə mərsiyə mətnlərinə giribdilər bəziləri. Amma tarixdə bu olmayıbdır. Bunları deməmək lazımdır. Bunları çünki biz yalanı o möhtəşəm doğrunun içinə salanda o doğrunu da hörmətdən salırıq. Bununla əlaqəli kitablar çox yazılıbdır. Mütəhərinin kitabı var, bir çoxların kitabı var bu haqda. Ki, yəni bu hadisəni, Kərbəla hadisəsini biz elə təqdim eləməliyik ki, nə o tarixdəki, tarixi köklərindən onu qopartmalıyıq. Çünki tarixi köklərindən, tarixi, belə deyək, məlumatlardan onu qopartsaq, o zaman onun dəyəri qalmaz. İnsanlar deyər ki, siz tarixdə olmayan hadisələrdən bəhs edirsiniz. Elə tarixdə olanı biz danışdaq, bəhs edər də insanlara. Nə də ki, eyni zamanda bu sahədə xurafatlara yol verməmək lazımdır. Şükürlər olsun ki, Azərbaycanımızda bunlar yaşanmır. İslam dünyasının müxtəlif yerlərində bunları biz görürük, belə xurafatları.
Bizdə də əvvəllər olubdu, amma bugün biz şükürlər olsun ki, bunu yaşamırıq. Və həqiqətən də ilə əsl İmam Hüseynə biz dəyərin ölkəmizdə verildiyini, xalqımız tərəfindən verildiyini görürük. Bir səhnəni mən görmüşdüm, adını çəkməyəcəm, hansı ölkədə idi? Şərq ölkələrindən birində idi. Aşura ayinləri qeyd olunur, aşura mərasimi qeyd olunur və bir ata öz uşağının başını xəncərlə yarıb. Qan çıxır, uşaq da ağlayır. Bunu İslamı sevməyən qərbdəki bir nəfər götürüb internetə verib və iki şəkil qoyubdu. Bir tərəfdə bir pişik şəkili qoyubdu. Öz övladını, öz balasını əzizləyir. Digər tərəfdən də həmin şəkili qoyubdu. Və yazıb ki, bu müsəlmanın öz övladına olan belə deyək, mərhəməti. Bu da pişiyin öz balasına olan mərhəməti. Bilirsiniz, bu nə deməkdir? Bu, İmam Hüseyin qiyamını gözdən salmaqdır. Bunu müsəlman eləyir, başqaları eləmir. Bunu biz eləyirik, bunu İslam dünyasında eləyirlər. Amma şükürlər olsun, qeyd etdiyim kimi, bizim ölkəmizdə belə hallar yoxdur. Və son illər bilirsiniz, qan verim aksiyaları keçirilir. Qafqaz Müsəlmanları İdarəsinin, şəxsən Şeyx Həzrətlərinin dəstəyi ilə bunlar keçirilir. Və çox böyük, möhtəşəm bir hadisədir. İmam Hüseyin məhz insanlar yaşasın deyə qanını vermişdi. Bugün də biz İmam Hüseyin yolunda bax, həmin o qanı verərək insanların həyatını xilas edirik. Və həqiqətən deyil, İmam Hüseynin və Kərbala şəhidlərinin ruhunu bununla da şad eləmiş oluruq. Çox şey danışmaq olar Kərbala hadisəsi haqqında. Kərbala, qeyd etdiyim kimi, müsəlman dünyasında, müsəlman cəmiyyətində böyük yaralar açmış olan bir hadisədir, yaralar açmış bir hadisədir və tarix keçəcək, amma bu hadisə unudulmayacaq. Necə ki, üstündən nə qədər böyük bir tarix keçməsinə baxmayaraq, bugün də Kərbala hadisəsi unudulmur. Mən hər birinizə bu konfransda iştirak elədiyiniz üçün öz təşəkkürümü bildirirəm. Allah Taala hər birimizə Peyğəmbərimizin və onun əhl-i beytinin şəfaətini nəsib eləsin deyirəm. Allaha əmanət olun, sağ olun.